Hər vaxtınız xeyir olsun hörmətli izləyicilər. Təcili xəbərlə qarşınızdayıq. Studiyada Səbinə Qafarovdur. Belə ki, sentyabrın 15-i saat 9:30-da Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Xocalı rayonu istiqamətində yerləşən mövqelərinə yaxınlaşmaq məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Ordumuzun bölmələri tərəfindən görülən təxirəsalmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb, deyə məlumatda qeyd olunur. Dəyərlilər izləyicilərimiz bir daha Müdafiə Nazirliyinin məlumatını diqqətinizə çatdırırıq. Belə ki, sentyabrın 15-i saat 9:30-da Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Xocalı rayonu istiqamətində yerləşən mövqelərinə yaxınlaşmaq məqsədi ilə yeni süngər yolları qazmağa cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyi nd bildirilib. Ordumuzun bölmələri tərəfindən görülən təxirəsalmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb, deyə məlumatda qeyd olunur. Dəyərlilə izləyicilərimiz, Müdafiə Nazirliyinin son dəqiqə xəbərini təqdim etdi. Diqqətinizə görə təşəkkür edirik.